Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Daxili İşlər Nazirliyi bugün Bakıda İranın casus şəbəkəsinə qarşı xüsusi əməliyyat keçirib. Xüsusi əməliyyat Salam News İnformasiya Agentliyində və İntirazda keçirilib. Əməliyyatla Bakıda və ölkənin digər bölgələrində 7 nəfər Kərimov, Rəhimov, Ələkbərov, Cəfərov, Cabbarlı, Əbdülov və Cümşüdov şübhəli şəxs qismində tutulublar. Xatırladaq ki, İnteras telekanalı 2002-ci ildə yaradılıb və 2007-ci ildə Rusiya Federal Vergi Xidmətinin rayonlar arası müfəttişliyində qeydiyyat alınıb. Əvvəllər baş ofisi Moskvada yerləşən kanalın təsisçisi jurnalist Salih Xudiyev olub. 2016-cı ildə telekanalı İranın Qum şəhərində və Suriyada dini təhsil almış Hacı Mətləb kimi tanınan Mətləb Bağırov satın alır. Hazırda kanalın baş ofisi Türkiyəyə keçirilib və Türkistan P2 üzərindən yayımı təşkil olunur. Telekanalda İranın rəsmi şəxslərinin açıqlamaları bölkənin maraqlarına xidmət edən məlumatlar çoxluq təşkil edir. Əvvəlki dövrdə telekanalda hazırda Nardaran hadisələrinə görə həbsdə olan Hacı Talib Bağırzadə, Hacı Zülfüqar Mikailzadə və İranla yaxınlığı ilə seçilən digər dindarlar geniş reklam olunur. Kanalın sahibi Mətləb Bağırov əslən Cəlləbat rayonundandır. Onun İran, Rusiya və Azərbaycanda biznes obyektlərinin olduğu deyilir. Salam News İnformasiya Agentliyi isə 2010-cu ildə fəaliyyətə başlayıb. İnformasiya Agentliyinin təsisçisi İnteraz TV-nin sahibi Hacı Mətləb Bağırovdur. Agentliyin baş ofisi İnteraz TV-nin Bakı nümayəndəliyi ilə eyni ünvanda Yasamal rayonunda yerləşir. Salam News İnformasiya Agentliyinin 2017-ci ildə fars dili versiyası hazırlansa da sonradan bu layihə qeyri-müəyyən səbəblərdən təxirə salındı. Hazırda sayt Azərbaycan və Rus dillərində fəaliyyət göstərir. Salam News İnformasiya Agentliyi əvvəlki dövrdə geniş İran yönümlü dini təbliğat aparsa da hazırda İranın rəsmi şəxslərinin dindarlarının müxtəlif açıqlamalarını yayımlayır. Dini marifləndirmə xarakterli materiallar verir. Dövlət Təhlükəsizliyi Xidmətində Azərbaycanın İrandakı səfirliyində törədilmiş terror aktı ilə bağlı cinayət işi üzrə araşdırmalar davam etdirilir. TİTAX-ın saytında yer alan açıqlamada deyilir ki, həmin hadisə barədə araşdırmalara dair dəqiqləşdirilməmiş və rəsmi mənbələrə istinad edilməyən məlumatların yayılması istintaqın aparılmasına mane olmaqla əhali arasında çaşqınlığa və şayələrin yayılmasına səbəb olur. DTX bütün bu çaşqınlıqların və şayələrin qarşısını almaq üçün media qurumlarına xüsusilə xəbərdarlıq edib. Azərbaycan Xarici İşlər Nazirliyi Azərbaycan vətəndaşlarına İran İslam Respublikasına getməmək barədə müraciət edib. Müraciətdə deyilir ki, İran İslam Respublikasındakı qeyri-sabit vəziyyət və ölkəmizin diplomatik nümayəndəliyinə qarşı törədilən terror aktı nəzərə alınmaqla Azərbaycan vətəndaşlarına zəruri olmadığı təqdirdə bu ölkəyə səfər etməməyi, səfər edənlərin isə yüksək ehtiyatlıq nümayiş etdirmələri tövsiyə olunur. Ölkədə gediş haqları qaldırıldı. Bununla bağlı Tarif Şurası bugün keçirilən iclasında qərar qəbul etdi. İclasda aparılan müzakirələrdən sonra gediş haqları 10 qəpik qaldırılaraq, metrolarda sərnişin daşıma tarifi 1 gediş üçün 40 qəpik, ölkə üzrə tarifin yuxarı həddi, şəhər daxili avtobus marşrutlarında 40 qəpik, şəhər ətrafı və qəsəbələr arası avtobus marşrutları üzrə məsafədən asılı olaraq 40 qəpik və 1 manat təsdiq edildi. Şəhərlər arası avtobus marşrutlarında isə tarifin yuxarı həddi 1 kilometr üçün 3 qəpik səviyyəsində müəyyən olundu. Qərar fevralın 3-dən qüvvəyə minəcək. Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikası Ədliyyə Nazirinin müavini Pintensiyar Xidmətin rəisi Tofiq Həsənovu saxlayıb. Məlumatlara görə, general-mayor 20 gün əvvəl Naxçıvandan Bakıya çağırılaraq istintaqa cəlb olunub ilkin ifadəsindən sonra o sərbəst buraxılaraq Bakını tərk edib. Ötən həftənin ortalarında isə yenidən istintaqa çağırılaraq saxlanılıb. Tofiq Həsənov işgəncə və rüşvət ittihamları ilə həbs olunub.
Azərbaycanlı tələbələr Londonun Queen Mary Universitetinin İnsan Haqları Mərkəzində Ermənistanın Birləşmiş Krallıqdakı səfirinin münaqişə zonalarında insan hüquqları Dağlıq Qarabağ məsələsi mövzusunda konfransda iştirakının qarşısını alıblar. Məlumatı Diasporlu İş üzrə Dövlət Komitəsi yayıb. Komitədən verilən məlumata görə Britaniya Azərbaycanlıları Koordinasiya Şurasına üzv təşkilatın Britaniya Azərbaycanlıları Cəmiyyətinin sədri Fəridə Pənahova bildirib ki, buna səbəb erməni tələbələrin səfirin görüşünü Azərbaycanın Qarabağ bölgəsindəki erməni separatçılarının bayrağı altında təşkil etmək cəhdi olub. Queen Mary Universitetində təhsil alan Azərbaycanlı tələbələr bununla bağlı universitetin prezidenti və direktoru Colin Garrett Bailey-ə müraciət ünvanlayıblar. Müraciətdə deyilir ki, Azərbaycanlı tələbələr universitetin hərbi gərginliyin davam etdiyi ərazilərdə insan hüquqları məsələləri üzrə müzakirələr təşkil etmək səylərini yüksək qiymətləndirir. Çünki bu cari məsələlərə işıq salır və mübahisə edən tərəflər arasında qarşılıqlı anlaşmaya kömək edir. Lakin Ermənistanın səfirinin iştirak edəcəyi konfrans nüfuzlu akademik qurumların siyasi cəhətdən həssas mövzulara həsr olunmuş tədbirlərin təşkili və ya keçirilməsi zamanı beynəlxalq hüququn prinsiplərinə riayət olunmasına zəmanət vermir. Nəzərə çatdırılıb ki, tədbirin təbliği üçün istifadə olunan plakatda Qondarma Dağlıq Qarabağ Respublikasının bayrağını təsvir etməklə ilk növbədə Azərbaycan Respublikasının ərazi bütövlüyünə hörmətsizlik nümayiş etdirilir və beynəlxalq hüququn prinsipləri pozulur. Azərbaycanlı tələbələrin müraciəti erməni səfirin 9 fevralda təşkil edilən görüşünün ləğvi ilə nəticələnib. Qondarma Dağlıq Qarabağ Respublikasının dövlət naziri Ruben Vardanyanla Qondarma rejiminin prezidenti Arayik Artunyan arasında ziddiyyətlər başlayıb. Bu barədə məlumatı Ermənistanın Hrapark nəşri verib. Nəşrin verdiyi məlumata görə Vardanyan Martuni rayonunun bəzi kəndlərinin sakinləri ilə görüşüb və onlara blokadanın mart-aprel ayına qədər davam edəcəyini deyib. O bildirib ki, qar əriyənə başlayanda su və işıq problemi olmayacaq. O görüşü zamanı həmçinin Azərbaycanla yeni müharibənin mümkünlüyü barədə də açıqlama verib. Bazar günü isə Qondarma rejimin Qondarma prezidenti Arayik Artunyan Qarabağ sakinləri ilə görüşüb. Görüşü zamanı sakinlərə hazırda Qarabağda Ermənistandan daha çox silah olduğunu deyib, lakin o Azərbaycanla müharibə yolunu yox, diyaloq yolunu seçməli olduqlarını bildirib. Artunyan deyib ki, əgər müharibə yolunu seçsələr, bu Qarabağın sonu olacaq. Və sonda sabaha gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevralın 1-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buzlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Şimal küləyi əsəcək, havanın temperaturu Bakıda və yarımadada gecə 3-5, gündüz 7-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civəsini təşkil edəcək, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında da sabah hava şəraiti bəzi yerlərdə yağıntı olacaq, dağlıq ərazilərə qar yağacaq, gündüz tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcə edək isti, gündüz 7-10 dərəcə isti, dağlarda gecə 7-12, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.